Bura Qafqazın ilk heyvanlar üçün reabilitasiya mərkəzidir. Yolunuz Azərbaycanın ən gənc milli parkı olan Altağac Milli Parkına düşərsə, buradakı heyvanlara mütləq baş çəkin. Bilməlisiniz ki, heyvanlar üçün reabilitasiya mərkəzində sağlamlığı məhdud, yaşlı, həm təbiətdən tapılmış, həm də vətəndaşlar tərəfindən bura gətirilən heyvanlar müalicə alır. Qarşınıza çıxan yaralı heyvanları bura gətirərək müalicə etdirə bilərsiniz. Burada müxtəlif növ heyvanlar var. Misal üçün bu ayı zooparkda da olub. Artıq yaşlandığı üçün sağlamlığı məhdudlaşıb. Ona görə də buradadır. Əgər heyvanda müəyyən yaralar varsa, müəyyən nasazlıq varsa müayinə olunur, müalicə alır və bir müddətdən sonra isə reabilitasiya olunduqdan sonra təbii heyvanlar təbiətə buraxılırlar. Yəni bu sırf buranın məqsədi ondan ibarətdir. Vətəndaşlar adətə müraciət edirlər. Elə bu yaxınlarda 2 gün bundan öncə, eyni zamanda dünənki tarixdə də bura yaralı quşlar da gətirilib. Yəni təkcə ayılar deyil, eyni zamanda hal-hazırda reabilitasiya mərkəzində həm tülkü reabilitasiya olur, həm bir neçə növ qartal kimilərdən quşlar var. Onlar məsələn qanadında qırıq olan var, yara olan var. Bir müddətdən sonra müalicə alacaqlar, tam sağalandan sonra biz onları təbii ki, hansı mühitdə yaşayırsa, subataqlıq ərazisi quşudursa, təbii ki, o subataqlıq ərazisinə buraxılacaq. Əgər dağlıq ərazidə yaşayan növdürsə, dağlıq ərazidə təbiətə buraxılacaq. Reabilitasiya mərkəzinin tam içərisindəyəm. Heyvanlar ilk olaraq bura gətirilir. Gördüyünüz əməliyyat masasında əgər əməliyyata ehtiyac varsa əməliyyat olunurlar. Təkrarən çöldəki qəfəslərdə bir müddət saxlanılır və daha sonra təbiət qoynuna buraxılırlar. Bir az da qoruq haqqında. Orta dağlıq hissədə yerləşən qoruğun ərazisində qışı quraq keçən mülayim isti və yayı quraq keçən mülayim isti tipləri hakimdir. Qoruq ərazisinin əsas hissəsini nisbətən cavan, 40-60 yaşlı pöhrəli meşələr təşkil edir. Onlara əmələ gətirən əsas ağac növləri Gürcü palıdı, Qafqaz vələsi və Şərq fıstığı, həmçinin göyrüş, iti yarpaqlı ağcaqayından ibarətdir. Piknik üçün qoruq ideal məkan sayıla bilər. Piknik ərazisinə qalxan yol olduqca maraqlıdır. Yol boyu istiqamət verici nişanlar vasitəsilə piknik ərazisinə çata bilərsiniz. Gördüyünüz kimi maraqlı istirahət üçün dövlət qoruqlarında hər cür imkanlar var. Yetər ki, imkanlardan doğru istifadə edilsin. Misal üçün, qoruq ərazisinə tullantıları atmaq, ağac kəsmək qətiyyən olmaz. Digər əsas qaydalardan biri isə ondan ibarətdir ki, yandırdığınız ocağı mütləq söndürməlisiniz.